Hər vaxtınız xeyir. Bu videoda Time Test Bankından numeral, yəni sayı bölməsinin testlərinin izahını verməyə çalışacağam. Gəlin baxaq. 1-ci sualdan başlayaq. Find out the wrong option bizdən yanlış fikri istəyir. The numeral is a main part of speech, sayı əsas nitq hissəsidir, bu doğrudur. The numeral can function as a subject, object, predicative, attribute, adverbial modifier. Deyir ki, sayı mübtəda, tamamlıq, xəbər, təyin, zərf funksiyasında çıxış eləyə bilər, bu da doğrudur. Ordinal numbers are mainly used with the definite article. Sıra sayıları əsasən müəyyənlik artikl ilə işlənir, bu da doğrudur. Sıra sayıların qarşısında the artikli işlənməlidir. Ordinal numbers first, fourth, eleventh are derivative. Uh, fourth və eleventh derivative ola bilər, amma first derivative deyil, yəni ki ə o düzəltmə deyil, yəni sadə saydır. Buna görə D variantı yanlışdır. 12199 nine are composite numerals, ə, yəni bu sayıları da deyir ki, mürəkkəb saylardır. Bu da doğru fikirdir. Yanlış fikir D variantıdır. Find out the right option for the sentences given below. Öncə variantlar üzərindən işləyək, işte, daha sonra cümləyə baxarıq. Deməli, 200 ola bilər belə bir ifadə doğrudur. Hundreds ola bilər of-la, oflu birləşmələrdə hundreds deyə bilərik. Hundreds of soldiers, yəni yüzlərlə əsgər deməkdir. 200 isə yanlışdır, çünki biz bilirik ki, hundred 1000 miyelin bunların qarşısında təkdə olanda, yəni bir dənə deyilsə, e və yaxud da van işdə də bilərik, amma e, 2 3 4 5 100 olanda isə vəsait artıq olanda isə biz onları cəmləyə bilmərik. Çünki bu cəmlənməz. Nəyə görə cəmlənməz? İsim deyil. E, cəmlənmək sadəcə ismə məxsus bir xüsusiyyətdir. Ə ikinci D variantına baxaq. 100 100 tək başına ola bilməz. Ya qabağında E ya da ki one olmalı idi. Buna görə yanlışdır. To okay, to da ola bilər. Two of soldiers doğrudur. Yəni əsgərlərdən ikisi. Hundreds of soldiers əsgərlərdən 100 yüz, yüzlərlə əsgər. 200 of soldiers 100 əsgər. 200 əsgər. Baxaq. Yox, əskərlərdən 200-ü anlamında ə, bu olmayacaq çünki oflu birləşmələrdə bizə mütləq the artiklı lazımdır. Ona görə B və ə, E variantları arasında qalırıq. İndi ikinci hissəyə baxaq. İkinci hissədə bizə metal or plastic hooks dem isimlər burda. Hook qarmaq deməkdir. Zəncir bəndlərdəki o qır bir-birinə keçən qarmaqlara hook deyirlər. Və burada cəmdə olduğu üçün baxaq dozens of hooks bir də var the dozens of the hooks. The, the dozens of the hooks deyib ifadə ola bilməz, yanlışdır. E, yəni belə deyək də qarmaqlardan e, 12-lercəsi belə bir ifadə deyə bilmərik, amma 12-lə qarmaq. Dozens bilirsiniz də, düzün deməkdir və bu da hər 12 saya bir düjün adı verirlər. Necə ki 100 ilə century deyirlər, 33 ilə gərinə deyirlər belə bir şey. Bu da onun kimi bir şeydir. Yəni sırf 12-liyə dozen deyirlər. Və burada doğrudur. Oflu birləşmə ilə olduğu üçün burada istifadəsi doğrudur. dozens of metal or plastic hooks. Yəni ki düjünlərlə metal və plastik qarmaqlar. Bu doğru cavabdır B variantı. Find out the right option for the sentences given below. She translated and buna baxaq öncə variantlar arasına. 800 versus 3 and Ireland saylarda heç vaxt isim cəmләнməz. 7000s bu da olmaz çünki biz dedik ki 100, 1000 bunlar cəmләнmirlər. Hələ-hələ treylə ilə olanda heç cəmләнmirlər. Yəni ki yanlışdır. 8000 world Bu da yanlışdır. Çünki yox, doğrudur. Çünki train ilə olduğuna görə cəmlenmeməsi doğrudur. E 700 word bu da doğrudur. 700s bu da yanlışdır. Cəmlenməldir. C və D variantları arasında qalırıq. İndi baxaq. İkinci hissəyə. E burada 3 hours deyir. Əgər 3 saat deyirsə mütləq burada apostrof s-dən son e sonra olmalı idi yan tərəfdə olmalı idi. Amma ikincidə e, ona görə bu da yanlışdır. Amma e, C variantında isə 3 hour trade ilə olduğu üçün buna e, S şəklində artırmaqə ehtiyac yoxdur. Düzgün cavab oldu nə? C variantı. Yəni düzgün cavab istəyir bizdən. Öncə yenə variantlara baxaq. Unit 12s olmaz. 12s e, sıra sayıdır. Unit 12s doğru deyil. 12th unit deyirsə qabağında mütləq burda z olmalı idi. Bu da yanlışdır. 12 unit burada da 12 bölmə deyirsə mütləq unit sözü cəmənlənməli idi. Uh, unit 12 doğrudur. 12th bu da yanlışdır. Çünki burada 12 uh, belə deyək də v f-yə keçməli idi. Yaxşı yazmaq olmur ekranda. Yəni burada bu da yanlışdır. Düzgün cavab D variantıldı. Yenə yəni, səhv istəyirik bizdən burda variantlar üzərindən baxaq. The 79th stage. Bu doğrudur. Yəni 79-cu gün. Baxaq görək başqa sayı varmı cümlədə? Xeyr, yoxdur. E, bu doğrudur. Atdırırıq bu variantı. He has been able and sayı axtararaq 3 years and aha. -hə. Bizə lazım olan səhv variant elə budur. Çünki and e half olmalı idi burada. Yəni e olmalı idi. Elə biz nəzərdən budur. Baxaq digər variantlara da. In his early forties özünün, yəni 40 yaşlarının əvvəllərində anlamındadır 40 yaşlar, 40, 40lı yaşlarda. Türklər daha ə, düzgün tərcümə edirlər bunu 40lı yaşlarda. Yəni ə, bu doğrudur. 200 locals bu da doğrudur. Aha, room 137 bu da doğrudur. Biz bilirik ki, isimləndən sonra əgər nəyinsə sayı, nömrəsi gəlirsə, o zaman ə, biz cəmləmirik ismi. Düzgün cavab elə B variantı oldu. 6-cı suala baxaq. Ə, burada düzgün cavab baxaq. 3 of lions escaped. 3 of lions yox. 3 of the alliance olardı burada. Ona görə yanlışdır bu variant. Oflu birləşmələrdə z artiklı mütləqdir. The five firemen sacrificed their lives months ago. Aha, bu doğrudur. Fire five, five fireman doğrudur. Cümlədə başqa bir say da yoxdur ona xəbərdar etdim ki, görüm bəlkə başqa bir sayı var, yanlış ola bilər. Doğru cavab elə B variantı olacaq. There are 50 hives in the field. Bu hissə doğrudur. Baxaq. And they all total population was nearly 3 millions. Bu yanlışdır. S qəbul etməməli idi. Bu da yanlışdır çünki an age volume bu olmalı idi. E, A yox, an olmalı idi orada. Çünki belə deyək də age volume burada chain funksiyasında e, çıxış eləyir. book sözünün qarşısındadır və burdakı artikl isə book sözünə aiddir. Sonra, yəni yanlışdır bu. 3 million sözü də yenə burda yanlışdır. Yəni ki, belə deyək də, üstə i̇şte, gəlmək kimi o yoxdur. S-in üstünə xəç çək, yəni bu da yanlışdır. Düzgün cavab elə B variantıdır. 7-ci suala baxaq. Öncə variantlar üzərindən işləyək, baxaq, görək percentage və persons cəm şəkildə ola bilməz. Ə, sonra C variantdan yenə yəni percentage verib C-ni də atırıq. Ə, i̇ndi baxaq. More than 90% deyə bilmərik. Yəni sayın özündən sonra percentage sözünü gətirə bilmərik. Yanlışdır. E variantı olacaq düzgün cavab more than 90% of the workers, yani işçilərin 90%-indən çoxu, the large percentage of the workers, e, işçilərin böyük bir faizi anlamındadır. Yəni burada deyir 90%-dən çoxu, ikincidə isə deyir böyük faizdən e, böyük faizi anlamındadır. Buna görə percentage sözü götürülür, düzgün cavab A variantı oldu. yanlış olanı istəyir bizdən. Bahaq yanlış olan hansı olacaq? A variantında the first and force. Aha, burada first və force həm cins üzvlər olduğu üçün ikisinə bir dənə article bəs eləyir. Ona görə bu düzgündür. Every 5 years hər 5 ildən bir anlamındadır. Bu da doğrudur. To another seats. Aha, burada seat sözücündə də ana də işlədib olmaz. Elə bizdən istənilən yanlış cavab budur. The add as the blockbusters doğrudur. An 8000 year ol bau. Burada an və bau sözləri bir-birinə aiddir. Yəni ən artiklı bau sözünə aiddir. Düzgün cavab burada oldu. C variantı. Bu testə isə baxaq. Bicycle are compact and relatively fast with average urban speeds of Baxın, bu birləşməni biz sayla, yəni sözlə ifadə etməliyik. Baxaq, A variantında 20 kilometers of oflu birləşmədə doğru deyil. Kilometers of the p-a-v-a tərcümə eləyin. Baxın, deyir ki, hər saatın 20 kilometri. Bu yanlışdır ə sonra 20 kilometer per hour burada train ilə olduğu üçün kilometr sözünün cəməlməməsi normaldı amma qabağında e artiklı olmalı idi ki ə, yəni 1 20 kilometrlik belə bir tərcümə alınsın ə, bu cür birləşmələrdə artikl mütləqdir qarşısında buna görə yanlışdır the 20 is kilometer per hour bu da yanlışdır ə, sıra say olmamalı idi 20 km/h. Yəni də bu ə, saatların 20 kilometri, yəni belə deyək də, saatlarda 20 kilometr deyə bilmərik, bu da yanlışdır. 20 km/h, yəni hər saatda, yəni saatda 20 kilometr, bu doğru cavabdır. Yəni E variantı doğrudur. Find out the wrong variant. 10-cuya baxaq. In the year 1800 in the year 1800 Bu doğrudur. Yəni ki 1800-ci il demək istəyir. 1800, yəni 1800 deməkdir. 1800-ci il annamdadır. Bu doğrudur. In the 1999 Aha, -hə, 1999 adı il idi. Burda qabağında zəifləməsi yanlışdır. Elə düzgün cavab bu olacaq. Digərlərini də baxaq. In the 1880s Bu doğrudur. Yəni ki 88-ci illər tapı anlamdadır. Yəni bu cümlə məni sizi çaşdırmasın. 80 indi 1880s. Yox, 80-ci illərdə, 1880-ci illərdə. Baxın. 1880 və bu kitablarda bu şəkildə verir. Sonunda çox vaxt s verir ki, 1880-ci illər in 1995 in 1995 min 995 bu da doğrudur. In e indi 17th century bu da yanlışdır. Çünki Z artiklı var. Gələc burda 17 solardı. Yəni ki 17-ci əsirdə. Burada 2 dənə düzgün variant var. Yəni yanlış olan 2 dənədir. B və i e variantları. B, i e variantları yanlışdır. 11-ciyə baxaq. Find out the right option for the given sentences below. Derə variantlara baxaq. E hundred pounds. Doğrudur. E hundred pound yanlışdır. Ay. Bir dəqiqə. Yanlışdır. E hundred pounds yenə doğrudur. E hundreds deyə ifadə yanlışdır. Hundred pound word-da qabağında mütləq e və ya da one olmalı idi. Yanlışdır. E, i̇ndi digər variantlara baxaq digər hissələrə baxaq, ikinci hissiyə deyək. Forty and fifty year old. Burda mütləq 50 years olardı. A da yanlışdır. Forty and fifty years doğrudur. C variantı. İkinci sualla davam eləyirik. Baxaq. Aşağıda verilmiş cümlələrə düzgün olan variantları seçməliyik. Gəlin baxaq. Öncə variantlar üzərində baxaq. 900 pounds doğru ifadədir. 9 Nine hundreds yanlışdır. Buna görə B variantını burdan çıxırıq. E 900 pounds bu da yanlışdır. Çünki in nine deyə bilmərik. 900 yenə yanlışdır. 900 pounds doğrudur. Yəni ki A və E variantları doğrudur ilk hissəsi, ikinci hissəsinə fikir verək. 70 year old Hə, 3 hissədən ibarətdir. Bir də many years ago. Ey variantındakı hər iki ifadə doğrudur. Baxaq. 70 year old burada da doğrudur, amma little year ago deyə bir ifadə yoxdur. Ona görə düzgün variant elə oldu A variantı. 13 baxaq. Yenə yəni də cümlələrlə bağlı düzgün variantları istəyir. Variantlar üzərindən işləyək yenə də. 5, yox, 55 million copies. Bu doğrudur. Yəni 55 milyon kopya nüsxə. Bu doğrudur. 55 millions yanlışdır. 55 million copy olmaz. Ə, ə, əgər 55 milyon copydursa, onda copy sözü cəmdə olmalı idi, yanlışdır. 55 million yenə də million sözü yanlış verilib. 55 million copies doğrudur. A və E variantlar arasında qalırıq. İndi baxaq. 2-ci hissəyə. 6 months later. 6 months later. Bu doğrudur. 4 hours Bu da doğrudur. Yəni A variantı çox güman ki, doğru olacaq. İndi digərinə baxaq. Six months later doğrudur, amma, aha, aşağısı göstərmir. Ona görə silməyə məcbur olacam. For a hours ifadəsi isə yanlışdır. Buna görə də düzgün cavab elə oldu A variantı. Dördüncü testdə nə istəyir bizdən? Düzgün fikri istəyir. When the words hundred, thousand, million and thousand are used over a definite number, they are never made plural. Yəni hundred, thousand, million və thousand sözləri müəyyən bir sayla işlənəndə heç vaxt cəmələnmirlər. Bu fikir doğrudur, çünki biz 200 thousands deyə bilmərik. Preposition of is used with definite numbers before the them these those. Them ilə işlənir, amma these ilə işləmir. Buna görə də doğru deyil bu. The preposition of is used is only used with definite numbers except before possessives. Of sözünü sadəcə müəyyən saylarla işlənir və possessiv yəlik halda olan sözlərdən qabaq işlənmir. Yanlışdır ə uh, sonra The word pair dozen score when used with a numeral takes s. Burada dozen sözü uh, sayla işləndikdə s götürmür, amma burada deyir ki, götürür. Ona görə D variantı da yanlışdır. When the words hundred thousand million stand alone, only one is used before these numerals. Um, Demək, onlar Kəş başına dayananda qabağında sadəcə one sözü işdənə bilər. Xeyr, e hundred deyə bilərik, s thousand deyə bilərik. 1100 də deyə bilərik, million davına daxildir. Amma burada isə deyir, sadəcə və sadəcə bir işdə də bilərik, yanlış ifadədir. Ona görə düzgün cavab elə A variantı oldu. 15-ci testdə bizdən ə, rəqəmlərin düzgün oxunuşunu istəyir. 5102. 5 1000. Azərbaycan dilində olduğu kimidir. Baxın, 5000 100 and 2. Baxın, bu doğrudur. Sonra 5000 vergüllə heç vaxt ayrılmaz. Ona görə bu yanlışdır. Aha. Tam rəqəmlərə baxaq. 10.92 Bu doğrudur. Çünki biz həmişə nöqtələrdən sonra bir-bir deməli iş rəqəmləri. Dörddə isə deyir 10.92, 90s ümiyyətlə doğru deyil. 92 decimal hardasa, amma yenə də doğru olmazdı. Çünki ə, qayda budur. Nö Vergüldən nöqtədən sonra rəqəm tək-tək oxunmalıdır. Oxunmalıdır. Buna görə bu da yanlışdır. Düzgün olan oldu. 1 və 3, yəni B variantı. 16-ya baxaq. Aha, düzgün olanı bizdən istəyir. James the Fifth. Bu yanlışdır. Yox, bir dəqiqə, bir dəqiqə de yanlış deyil. E, doğrudur. James the Fifth. Yəni 5-ci James tarixdə əsasən olur, yəni hökmədarları bu e, şəkildə çağırırlar. Six of the Blue Wans. E, mavilərdən 6sı. Yəni burada blue ones e, hər halda situasiyada olur. Tutaq e, ki, mavi geyimlilər, qırmızı geyimlilər və deyir ki, o mavilərdən, yəni mavi geyimlilərdən 6sıp da doğru cavabdır. E, the James fifth ifadəsi yanlışdır. The James fifth olmaz. Sixth the blue ones bu da olmaz. 1 və 2 düzgün cavabdır. Bu da olur düzgün cavab, E variantı. 17-dən The play starts at 5 pm. PM günorta saat 12-dən ta ki axşam saat 12-yə qədər olan vaxtı əhatə eləyir. AM e isə gecə saat 12-dən sonra, yəni yeni gün başlayandan ta ki gündüz saat 12-yə qədər olan vaxtı əhatə eləyir. Bunu yadda saxlamaq üçün belə deyə bilərsiniz də. Əlifbamızın ilk hərfi hansı hərfdir? A e hərfi. Günün ilk hissəsi, yəni gecə saat 12 olur, sonra artıq yeni günə keçirik də, düzdür? Tutaq ki, bu gün ayın 1-idir. Axşam ə, gecə saat 12-dən sonra artıq 2-si olur. Bu da onun kimi, yəni yeni günün ilk saatları olaraq AM, yəni bunu belə götürə bilərsiz əlifbanın ilk hərfi və AM günün ilk saatlarına uyğun ola bilər. Sonra baxırıq. İndi baxaq. Display starts at 5 PM. Saat 5-də başlayır. Bu olar, bu doğrudur. The play starts at 5 o'clock pm. 5 o'clock pm deyə bilmərik. O'clock sözünə ehtiyac yoxdur. Ya pm deməliyik, ya da 2 5 o'clock deməliyik. İkisindən birini. The play starts at 5 o'clock am yenə də eyni səhfi verir burada. Yanlışdır. The play starts at 5 o'clock bu doğrudur. Düzgün cavab oldu 1 və 4, yəni D variantı bir dəge bir dəge yox bir dəge. The play starts at 5. Aha, yox, yanlışdır burada. Çünki baxın, burada o clock olmalı idi. Yəni tam saati göstərəndə o clock olmalı idi. Ona görə bu da, bu da, bu da yanlışdır. Sadəcə bir doğrudur. Bu da olur A variantı. 18-də düzgün varianta baxaq. Uh, she should be better in a couple of days in a couple of days doğrudur uh, thousands of people minlərlə insan üstündən xəç çəkmək istəməmişdim minlərlə insan bu da doğrudur doğru doğru five of the sportsmen idmançılardan beşi bu da doğrudur satisfy the rescued from the fire deyir ki alovdan 35i qurtuldu. Yəni bu də situasiyaya aid olur. E, yəni tutaq ki, hansısa bir vəziyyətdən söhbət gedir. E, nə bilim, yanğın baş verdi, insanlar içəridə idi. 35-i qurtuldu. Yəni 35 burada həmin anlamdadır, doğrudur. E, all of them hamısı doğrudur. 300 of books. 300 of books. Yanlış fəradədi. Bir dəyəkəm. 300s of books, bu da yanlış ifadədir. 300 of the books, bu doğru ifadədir. Niyə deyirsiniz ki, bas bir ə, yanlışdır, üç doğrudur? Çünki burda z artiklı var. Oflu birləşmələrdə z lazımdır bizə. 300s ifadəsi isə yanlışdır, çünki hundred sözü burada cəmlənməz əyni ilə 2-də olduğu kimi. Düzgün cavab oldu. Ə, sadəcə 3, yəni B variantı. Baxaq. 5 times 3 is 15. 5 dəfə 3 15-dir. Bu doğrudur. 5 times 3 makes. Burda is makes sonra equals. Bunlar e, belə deyək də bərabər sözünə əvəz eləyirlər. Are, is hamısı bərabər sözünə əvəz eləyir. Baxaq. 5 threes are 15. Bu da doğru birləşmədir ifadədir. Bunlar hamısı orucum sayevdə var. 5 multiplied by 3 is 15. Bu da doğrudur. 5 multiplied by 3 equals 15. Bu da doğrudur. All of them hamısı doğrudur. Aha, bölmə əməliyyatına baxırıq. 15 divided by 3 is 5. Yəni ki, 3 15/3 5-dir, doğrudur. Eee 15 divided by 3 equals 5. Yenə eyni şeydir. Yəni burada is e, ilə, burada isə equals ilə ifadə eləyib bərabərdir. Bu da doğrudur. 3 into 15 goes 5. Burada e, into vurma əməlini göstərir. No. E, vurma əməlini göstərmir burada. 3 into 15, yəni e, 15-i 3-ə bölürük bu anlamıdır. Yerini dəyişdirərək into-dan istifadə edib divided yerinə. Bu da doğru ifadədir. 15 divided by 3 is 5. Bu da doğru ifadədir. Deməli, burada hamısı doğru oldu. All of them. 22-ci suala baxırıq. 22-ci sualda bizdən kəsr sayılarını istəyir. Baxaq. 6da 4, 5də 3. Bu tipli kəsr sayılarında fikir veririk ki, həmişə birinci dilən surət olur, ikinci dilən məxrəc olur. Və yadda saxlaq ki, əgər surətimiz 1-dən böyük rəqəmdisə, o zaman məxrəc sıra sayı ilə, ə, onsuz da sıra sayı ilə deyilir, amma həmin sıra sayı həm də cəm şəklindəsə qəbul etməlidir. Deməli, ə, baxaq. 4 6 5 kq. Kilogram. Yəni 2 kq-ın 6da 4-ü. Burda A variantı 6da 4-ü 1-ə düz gəlir. 3 fifths of a ton. Yəni 1 tonun 5də 3-ü. Bu da doğrudur, B-yə uyğun gəlir. 4/6 of kilograms deməlməmalıdır burada. Yəni çünki 1 kq-dan söhbət gedir də, 1 kq-ın 4/6-sı, 1 tonun 5/3-ü ona görə e, cəmlənməməli kq sözü. Bu da A B düzgün variant oldu. A variantı 22-də. 23-ə baxaq. 23-də nə deyir bizə? Yanlışı istəyir. dozens of workers ifadəsi ə doğrudur. Bir dəqiqə. Ha, hə, səhv istəyir bizdən. Biz doğruları çıxmalıyıq burdan. Ə, doğrudur. 10 million people yanlışdır. Çünki yenə də dediyim kimi million sözü burada cəmlənməməli idi. Bizdən istənilən bu round variantdır. 1 and a half. 1 and a half, yəni 1 və 1 dənə də yarım. Bu da doğrudur a couple of days a couple of days yəni 2 gün anlamındadır bir cüt gün bu da doğrudur e, yəni yanlış axtarırıq biz 3 and a half kilo 3 and a half kilo burada yanlış olan elə budur kilo olardı buna görə də yanlışdır 2 və 5, yəni A variantı. Find out appropriate variant another couple of day. Bir dəyəkəm. Aha. Another couple of day, another burada olmamalıdır. Yəni ki daha doğrusu days olmalı idi, çünki bir cüt gün deyirsə, gün orada cəmdə olmalı idi ə buna görə bir yanlışdır. The last couple of days. Last couple of days. Aha, burada doğrudur. Deyir ki, ötən 2 gün anlamında. A more couple days. Daha əlavə. Yox, bu yanlışdır. A more, a more olmamalıdır. More couple days olardı, yanlışdır. A couple more days bir cüt daha Allah və yəni gün anlamında bu doğrudur. The past couple of days ötən 2 e, gün, bu da doğrudur. 2 4 5, yəni A variantı 24-də. Digərinə baxaq. Kəsr sayılarını ifadə eləməli, uyğunlaşdırmalıyıq. Baxaq görək necə olur. 3/2 e, 2/3. Bu doğrudur. Yəni 1-ə gedəcək A variantı. Sonra 2.3, 2.3. 2.3. Bəli, bu da B variantı. Yəni 2-yə də gedəcək B variantı. Sonra baxaq 1 and a half. 1 and a half burda to desserts are ah, yox c variantı uyğun gəlmir van de hafte bəndi üçüncüyə gedəcək sonra baxaq cavabımızı tapdıq artıq a variantıdır və bu arada baxaq sonuna kimi dördüncüyə də i getməlidir baxaq e half and one nü pardon e half e half yəni yarı deməkdir, ümumi ilə yarısı deməkdir. Düzgün cavab A e variantıdır. 26-ya baxaq. Bizdən düzgün variantları istəyir. 4 million of newspapers burada yenə oflu birləşmələrdə artikl olmalı idi, yoxdur. For million newspapers bu doğrudur, normal şəkildə deyir ki, 4 milyon qəzet. For million of the newspapers bu da doğrudur, zə artiklı olduğuna görə. For millions of newspaper ehm for millions ifadəsi yanlışdır. For millions yenə yanlışdır. Ədəşin cavab 2 və 3, yəni B variantı oldu. Aha, altından xəçəkilmiş sözü biz əvəz etməliyik. Sözlə ifadə etməliyik. 1000 uh, 200 and 40 centimeter. santimetr santimetr doğrudur. Yəni burada santimetr 1240 dənə ayrı-ayrı santimetr -ayrı deyəndə təbii ki, santimetr burada cəm də olur. Düzgün variant elə A variantıdır. 1.240 bu kəsr sayı deyil ki, bölmə deyil. Ona görə düzgün deyil. Bunu belə tam deyil. Çünki 1240 cm 1200 olmaz. 1200 olmaz. 1200 olmaz. Üçüncü cavab elə A variantıdır. Baxaq öncə variantlar üzərində yeyək. 2 millions deyə bilmərik. 2 million of the people olardı bu da. Yanlışdır. 2 million saxlaq bunu millionsof millionsof there ikinci hissiyə baxaq ikinci hissədə də deyir ki metric tons of soil ə, metric tons of soil ə, hundreds of olacaq. Yəni C variantı ən düzgün variantdır. 2 million people participated in the song contest. Yəni deyir ki 2 milyon əhali 2 milyon insan bu mahnı yarışmasında iştirak etdi ə sonra hundreds of metric tons of soil ə, gets blown off this island bu da doğrudur. Biz bayaq hansı test idi qabağımıza çıxdıq nömrəsini unutdum. Of this birləşməsi yanlışdır. Two dozens bu da yenə cəməlməz. Buna görə yanlışdır. 29 səhfi istəyir bizdən. Baxaq salaq biraz aha 19-da baxaq görək nə olacaq düzgün cavab two and a half yə, baxın bu doğrudur. Yəni 2 il yarım. 2 il tam, yəni 1-də bir 1-nin yarısı deyəndə e half olur. 3 billions cəmlənməz, yanlışdır. Ə, sonra Ə, aha, bir dəqiqə, bir dəqiqə bizdə nəyi istir? baxaq. Bizdən səhv istəyir, diqqətli olaq. 2 and a half years olmalı idi. Elə səhv olan birinci idi. Sonra baxaq. 3 billions yenidə bu cəmlənməməli idi. Doğrudur. A couple of days bu doğrudur. Bunu çıxırıq bizdən səhv istəyir. 4 dozen of books 4 dozen of books 3 billion soldiers Ə hə, oflu birləşmələrdə burada z olmalı idi. Buna görə bu da yanlışlar sırasındadır. 1 2 4, yəni düzgün cavab E variantı oldu. 30-a baxaq. İfadələri sözlə ifadə etməliyik bu rəqəmləri, sayıları. Deməli E fifths, yəni biri burada e fifths şəklində götürüb e 50s daha doğrusu e, sonra burada baxaq e hal olmaz 1 50s 150s 150 olmaz e 50 ola bilər e 50s ola bilər bir də van 30 da bizdən nə istəyir verilmiş e, sayıları sözlə ifadə etmək baxaq A e 50s doğrudur, A e half yanlışdır. F e 50s yenə doğrudur, 150s ola bilər. 150 isə yanlışdır. İndi ikinciyə baxaq. Third fifth deyə bilmərik, çünki sürəti miqdar sayından deməli, heç buna görə bu da getdi. 3.5 belə bir ifadə yoxdur. Aha, zətn əvvəli yanlış idi. Three fifths bu doğrudur. Three fifths cümlənməli idi burada. D variantı da getdi, elə qaldı. C variantı 4də 1 də kvota deməkdir, yəni 2/4 də 1 e kvota olar. Ona görə C variantı doğru cavabdır. Bizdən səfi istəyir, baxaq. The 813s, the 800 and 60s. Bu doğru ifadədir. 811s And elevens, yəni 111 and 11 yani 111-ci, bu da doğrudur. 552, 552, bu da doğrudur. 3 million and 6, 3 uh, mi, milyon 6, bu da doğrudur. 500, uh, bu yanlışdı. Slancəməməli idi, yanlış elə i e variantı oldu. Find out the appropriate variant. I am to write an article. Daha 8-ci e dərs, demək ki, bizdən nə istəyir? Artikl varsa burada bizdən eee treyliləri istəyir. Bunlarda tire yoxdur. Ona görə atırıq. 200s bu da cəmlənməyəcək. Ona görə atırıq. E, və buda da yenə cəmlənmə var. Buna görə variantı atırıq. D variantı. Tire olan ifadələrdə cəmlənmə olmur. Cəm şəkilçisi olmur. find out appropriate variant yəni, doğruunu istəyir bizdən. She should me. Aha, variantlara baxaq. Second hand laptop. Burada laptop sözü var deyə qabağında bunun mütləq article olmasıdır. E, və tək də article olmalıdır. Yanlış, yanlış, 2 dənə olmaz. The second hand bir də the second hands. Burada da cəmlənib yanlışdır. D variantı doğru cavab oldu. Aha, 828 metr sözünü sözlə ifadə eləyək, rəqəminə sözlə ifadə eləyək. 800 and 28 meters olmalı idi. Buna görə yanlışdır. 828 meters bu doğru ifadədir. 800 olmaz and 800 qapağında ən e, yazmağa ehtiyac varmıydı? 820 8 metr olmaz, yanlışdır. 800 and 28 sırasıydı, yenə olmaz. Ən düzgün cavab elə B variantı. Nəhayət ki, sonuncuya gəldik. Baxaq yəyi haçılaca. Səhv istəyir bizdən yenə diqqətli olaq. I was 100% şura. Yəni mən 100% əminəm. Bu doğrudur. He took about 90% of your books. Sənin kitablarının 90%-ni götürüb təxminən. Bu da doğrudur. A high percentage of the students. Tələbələrin yüksək faizi. Bu da doğrudur. You got 30% of this answers. Bu da 30 deyir ki, cavabların 30 faizini aldıtmısan. 50% demişdik ki, bu percent sözü heç vaxt cəmlənməz. Ona görə də səhv variant elə E variantı oldu. Bu qədər. Növbəti videolarda görüşənədək. Əgər videomu bəyəndinizsə, bəyəndim işarəsinə vurmağı unutmayın.